Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Bugünkü qonağımız Sivil Toplum Platformasının üzvü, hüquq müdafiəçisi Bəşir Süleymanlıdır. Bəşir bəy, xoş gəlmisiniz studiyamıza. Çox sağ olun, dəvət. Bəşir bəy ilə biz Sivil Toplum Platformasının qeyri-hökumət təşkilatlarının mövcud durumu, problemlər və onların çıxış yolları adlı tədbiri və eyni zamanda sənədi və tövsiyələri haqqında danışmaq üçün dəvət etmişik. Tədbir bugün keçirildi Sivil Toplum Platformasının adından və tədbirdə QHT-lərin problemləri qaldırıldı. Niyə məhz QHT-lər? Yəni, o qədər mi aktualdır bu məsələ? Buyurun. Əslində, son 2 ildə, 2013-cü il və 2014-cü ildə daha çox baskıya məruz qalan və daha çox qanunvericilik çərçivəsində fəaliyyəti məhdudlaşdıran, o cümlədən praktik olaraq fəaliyyəti qadağan olunan, məhdudlaşdıran İnstitut qeyri-hökumət təşkilatlarıdır. Biz ümumilikdə bunu vətəndaş cəmiyyəti qurmuşuq. Çünki vətəndaş cəmiyyəti daha geniş anlayışdır və qeyri-hökumət təşkilatlarına paralel digər icmalar və digər qurumlar da bu sahədə problemlərin içinə belə deyək də, yuvarlandı. Hal-hazırda vəziyyət çox acınacaqlıdır. Tədbirdə də qeyd olunduğu kimi bu qeyri-hökumətlərinə baskılar 2014-cü ildə daha kulminasiyasına belə bil çatdı və bütün qanunvericilikdə, qanunvericiliyin bütün belə deyək də, bütün sferalarında həm cinayət və inzibati xətalar məcəllələrində, o cümlədən QHT-lər, qrantlar, qeydiyyat və digər sadalamadığım qanunvericilikdə bundan bağlı məhdudiyyətlər salındı. Yəni bunlar bütün hamısı QHT-lərin fəaliyyətini məhdudlaşdırmağa, onların fəaliyyətini əngəllənməyə yönəlmişdir. O cümlədən onların praktik olaraq fəaliyyətində bağlı da kifayət qədər addımlar atıldı, vergi yoxlamaları növbədən kənar, vergi cərimələri qoyuldu və digər ölkədən çıxışlara qadağalar qoyuldu və əsasız olaraq yoxlamalara, cinayət qurumlarına cəlb edirlər qeyri-hökumət təşkilatının nümayəndələri, təzyiqlərə məruz qaldılar, qohum-əqrəbalarına, iş yerlərinə təzyiqlər oldu və onların bu sahədən çəkilmələri tələb oldu. O cümlədən bir qrup QHT nümayəndələri ölkəni tərk etməyə məcbur oldular və onların bir neçəsi hələ də ölkəyə qayıda bilmirlər. Yəni, bu problemlər çox böyük şəkildə o dövrlər oldu və biz indi də hal-hazırda Azərbaycan hökuməti açıqlayır ki, hal-hazırda QHT-lərlə bağlı problemlər həll olunmalıdır, həll olunmağa doğru gedir. Yəni, belə iddia bildirirlər və biz bunun açığı həll olunduğunu görmürük və bunun imitasiya olduğunu görürük və biz bugün bu tədbiri keçirməkdə məqsədimiz odur ki, vətəndaş cəmiyyətinin problemləri bunlardan ibarətdir. Biz iki istiqamətdə qurmuşuq. Bir problemləri son illərdə daha belə deyək də, böyüyən problemləri göstərmişik. Paralel olaraq da bu problemlərdən çıxış yollarını, təkliflərimizi vermişik ki, əgər doğrudan da vətəndaş cəmiyyətinin qeyri-hökumət təşkilatlarının problemlərini həll etmək istəyirsinizsə, bu təkliflər əsasında problemlərin həlli ilə bağlı müzakirələr başlanmalıdır. Əks təqdirdə biz bu problemlərin həll olunmasını, yəni belə deyək də, imitasiyasını da iştirak etməyəcəyik və bunu problemin həll olunmuş kimi qiymətləndirə bilmərik. Əsas hansı problemlər qabardıldı, Bəşir bəy? Qeyd elədiyim kimi, daha çox son dövrlərdə vətəndaş cəmiyyəti nümayəndələrinə, QHT-lərə başlayan problemlərdir. Əvvəla qeydiyyat məsələsini biz qaldırdıq birinci növbədə. Çünki qeydiyyatdan imtina etmək, bürokratik əngəllər vasitəsilə qeydiyyatın vaxtını uzatmaq, məhkəmələrdə bu qeydiyyatı təmin etməmək elə birbaşa vətəndaşın konstitusiyada göstərilmiş birləşmək hüququnun pozulmasıdır. Çünki vətəndaş birləşməyin forması bir neçə şəxsin birləşib ictimai birlik yaratmasıdır və onun Ədliyyə Nazirliyində hüquq statusu almasıdır. Əgər bu hüquq statusu ala bilmirsə, birinci növbədə bunun qeydiyyat birləşmək hüququ pozulur. Birinci problem bundan başlayır. Əlavə olaraq sonra belə deyək, QHT-lərin fəaliyyətindən bağlı, bilirsiniz ki, qanunlarda xeyli dəyişikliklər oldu. Əsasız yoxlamalarla bağlı son dövrlər, sonuncu dəyişiklik oldu ki, Ədliyyə Nazirinə status verir ki, istədiyi vaxt QHT-lərin QHT-də yoxlama apara bilər və onun bütün sənədlərini yoxlaya bilər. Heç bir əsas yoxdur buna, biz hesab edirik. Donorçuluq fəaliyyətindən bağlı dəyişiklik oldu. Bilirsiniz, QHT-lərin gəlir əldə etməyi qarşısına məqsəd qoymayan qeyri-kommersiya qurumudur. Bunların yalnız
proqramlarını, layihələrini həyata keçmək yolları qrant və iyanələrdən gəlir. Və bunun da məhdudlaşdırıldığı halda və bu belə çıxır ki, bunlar QHT-lərin məhv olunmasına yönəlibdir. Və biz də təklif edirik ki, bu qanunvericilikdə bu dəyişikliklər aradan qaldırmalıdır. Donorçuluqla bağlı qanunda məhdudlaşdırıcı dəyişikliklər qoyulmuşdur ki, donorlar ancaq Azərbaycanda qeydiyyatdan keçdikdən sonra fəaliyyət göstərə bilər. Buna heç bir belə deyək, yəni lüzum yoxdur. O cümlədən donorların bir xeyli hissəsi və beynəlxalq təşkilatların bir neçə hissəsi ölkədən çıxarıldı həmin o dövrlər ərzində və bunların biz ölkədə yenidən qayıdıb belə deyək, sərbəst fəaliyyəti üçün tövsiyələr vermişik. Digər vətəndaş cəmiyyəti üzvlərinə qarşı əsassız vergi cərmələri qoyulubdur külli miqdarda və bunları QHT nümayəndələrinin, üzvlərinin bunu ödəmək iqtidarında deyil. Bunların belə deyək, silinməsi, cərmələrin o həmin şəxslərin üzərindən götürülməsini tövsiyə etmişik. Paralel olaraq bunlar insanların ölkədən çıxışına, o cümlədən bəzi QHT nümayəndələrin ölkəyə girişinə qoyulan məhdudiyyətlər və sərbəst fəaliyyətinə olan məhdudiyyətlər aradan qaldırılmalıdır. Bunları biz belə deyək də o problemləri göstərmişik orada. O cümlədən qanunvericilikdə, bilirsiniz, inzibati xətalar məcəlləsində, o cümlədən cinayət məcəlləsində, çox inzibati xətalar məcəlləsində çox fantastik belə deyək, QHT-nin fəaliyyətinə proporsional olmayan cərmələr göstərilib. Halbuki QHT o cərməni bir layihədə alır. Bəzən hətta o cərmədən aşağı şəkildə QHT layihə alır və kiçik proqram həyata keçirir. Siz neysə bu QHT-yə belə bir cərmə tətbiq edirsiniz? Bu kommersiya qurum deyil, bu gəlir əldə etmir, satışdan məşğul deyil. Qeyri-hökumət təşkilatı, ictimai birliyin məqsədi vətəndaşların maarifləndirmək, onlarla dövlət institutları arasında körpü rolunu oynamaq, onların hüquqlarını qorumaq, seçkilərdə ictimai nəzarəti təmin etmək və yaxud da digər sosial-iqtisadi sahələrdə çalışmaq, bu sahədə araşdırmalar aparmaq, hökumətə tövsiyələr, təkliflər verməkdən ibarətdir. Siz qeyri-hökumət təşkilatını necə görə bilərsiniz? Yəni, böyük bir gəlir mənbəyi kimi, maliyyə mənbəyi kimi necə görə bilər ki, o cərmələrdə hələ orada qanunvericilik öz təsdiqini tapmalıdır. Yəni, bu və digər şəkildə belə bir problemlər səsləndirdi və sistematik olaraq, ardıcıl olaraq hansı dövrlərdə get-gedə bunlar məhdudlaşdırıldı və çox böyük şəkildə qanunvericiliklərə dəyişikliklər oldu ki, QHT-lərin fəaliyyəti hüquq olaraq məhdudlaşdırılsın. Qanunvericiliyə edilən dəyişikliklərlə bağlı bir qrup QHT-lər var ki, ancaq onlar danışırlar və onlar baskılara məruz qaldığını deyirlər və onların fəaliyyətinin məhdudlaşdırılmasına yönəldiyini deyirlər. Amma başqaları demək olar ki, öz fəaliyyətlərini davam etdirirlər. Bunu necə anlamaq olar, Bəşir bəy? Əslində, bu məhdudiyyətləri bütün qeyri-hökumət təşkilatları öz üzərində o problemləri hiss edirlər. İstər müstəqil qeyri-hökumət təşkilatlar, hansı ki, bu günləri bu problemləri də dilə gətirirlər, zaman-zaman tədbirlər keçirirlər, hökumətə bu gündə olduğu kimi təkliflər verirlər, problemləri qaldırırlar beynəlxalq təşkilatlar. İstər də bu problemləri ictimai müstəvidə dilə gətirməyən, hal-hazırda belə deyək, hökumətlə müəyyən proqramlarda çalışan qeyri-hökumət təşkilatları var ki, onlar özləri də problemlə əziyyət çəkirlər. Mən hesab eləmirəm ki, onlar problemlərini sığortan alıblar. Amma danışmırlar. Sadəcə olaraq problemləri dilə gətirməkdən çəkinirlər. Çünki həmin o təzyiqlər ərəfəsində siz xatırlayırsınız ki, müəyyən təzyiqlərə məruz qalan QHT-lərin rəhbərləri həbs olundu, müəyyən qismi ölkədən getdi, müəyyən qismi də fəaliyyətlərini dayandırdılar. Amma müəyyən qismi qeyri-hökumət təşkilatlarda vardı ki, hökumətin cızdığı çərçivə çərçində fəaliyyətlərini davam etdirməyə razılıq verdilər. Amma biz hesab eləmirik ki, bu belə olmalıdır. Qeyri-hökumət təşkilatı müstəqil olmalıdır. Əgər qeyri-hökumət təşkilatı hakimiyyətlə eyni addımlayacaqsa da, fərqi yoxdur bu hakimiyyət kimdir, sabah kim olacaq. Bu qeyri-hökumət təşkilatı maraqlandırmamalıdır. Qeyri-hökumət təşkilatının məqsədi hakimiyyətə gəlmək deyil ki. Bu məqsədi vətəndaşlarla işləməkdir, vətəndaşı maarifləndirməkdir, ictimai nəzarət təmin eləməkdir, təkliflər hazırlamaqdır. Bunun üçün nə fərqi var ki, siyasi hakimiyyətdə olacaq. Amma bu qeyri-hökumət təşkilatı, əgər bu günləri hakimiyyətlə birgə addımlayırsa da, bu qeyri-hökumət təşkilatı ola bilməz, bu ictimai birlik ola bilməz. Bu hökumət yanında ictimai nəzarəti, hökumətin öz cızlığı formada istədiyi kimi ictimai nəzarəti təmin eləyən, yəni dırnaq arasında qurumlar ola bilər.
Təbii ki, bu da arzu olunan və xoşa gələn hadisə deyil. Çünki qeyri-hökumət təşkilatları müstəqil olmasa, onların fəaliyyəti keyfiyyətli, səmərəli ola bilməz. Nə vətəndaşların onlara inam olacaq, nə də ki, digər qurumların. O cümlədən, hökumətin öz içində olan qurumların da biləcəklər ki, bunlar şəffaf, müstəqil, tərəfsiz deyil. Mən əgər bir qeyri-hökumət təşkilatı olaraq, onun rəhbəri olaraq tərəfsizlik göstərmirəmsə də, ədalətlilik göstərmirəmsə, fəaliyyətim şəffaf deyilsə də, fəaliyyətim qanunvericilik çərçivəsində deyilsə də, mən necə o vətəndaşlarla fəaliyyəti qura bilərəm? Bəşir bəy, tövsiyələr hissəsinə keçmək istəyirdim. Əsas, belə deyək, hazırladığınız üzr istəyirəm, tövsiyələrdə nələrə diqqət çəkmisiniz, nələri önə çıxartmısınız və o tövsiyələrin reallaşacağına inanırsınız? Buyurun. Biz bu problemlərdən doğan bir tövsiyələr paketi də hazırlamışıq və qeyd edeyim ki, elə yeri gəlmişkən, bu tövsiyələr İctimai üçün açıqdır. Biz tədbirimizdə də qeyd elədik ki, biz bu tövsiyələri genişləndirə bilərik və daha çox geniş spektri əhatə eləyə bilərik. Amma hal-hazırda bizim tövsiyələr hissəsində fundamental məsələləri biz salmışıq ora, fundamental istiqamətləri. Bunlar da nədir? Birinci istiqamət kimi qeyri-hökumət təşkilatlarının qeydiyyat məsələsini qoymuşuq orada ki, qeydiyyat sadələşdirilməlidir. Bu qanunvericilik dəyişilməlidir və yeni qanunvericilik həm ictimai birliklər və fondlar haqqında, həm hüquqi şəxslərin dövlət qeydiyyat və reyestri haqqında qanunvericilik dəyişilməlidir və ictimai birliklərin qeydiyyatı çox sadələşdirilmiş formada həyata keçirilməlidir. Məsəl üçün, kütləvi informasiya vasitələri ilə bağlı vaxtilə Avropa Şurasına daxil olma ərəfəsində bu addım atılı və əvvəllər də qəzetlərin qeydiyyatından çətinlik var idi və bu qeydiyyat məhdudiyyəti aradan götürüldü. İndi istənilən şəxs kütləvi informasiya vasitəsi təsis edə bilər və Ədliyyə Nazirinə sadəcə olaraq bir yazılı xəbərdarlıq göndərib, bir həftə ərzində qeydiyyatı almış hesab oluna bilər. Bu, o cümlədən kommersiya qurumları. MMC-lər, belə deyək də, vətəndaşlarımız daha aydın olsun, çox rahat şəkildə qeydiyyatdan keçə bilirlər. 3 gün ərzində? 3 gün ərzində, bəli. Əgər bu belə olduğu halda, hətta biz nəzərə alsaq ki, daha çox maliyyə mənbəyə MMC-lərdə olur, daha çox gəlir əldə etmək, yəni birbaşa məqsədi gəlir əldə etməkdir MMC-nin. Yəni gəlir orada olur, satışla məşğul olur, xidmətlə məşğul olur, digər sahələrlə məşğul olan bir MMC-də bu 3 gün tanınırsa da, nəyə görə? Heç bir maliyyə, belə deyək də, küllü miqdarda böyük şəkildə gəliri olmayan, ümumiyyətlə, gəlir əldə etməyə qarşısına məqsəd qoymayan, qeyri-kommersiya bir qurulma olan qeyri-hökumət təşkilatlarına belə bir status tanımır, belə bir qeydiyyatdan keçmə forması, yanaşması yoxdur. Biz təklif edirik ki, necə ki, qonşu bizə yaxın olan ölkələrdə, mən hətta Şərqi Avropa ölkələri, digər ölkələri nəzərdə tuturam, Gürcistan və Ukraynada bu modellər var və biz bu məsələni sadələşdirilməliyik və məsələni kökündən həll eləməliyik ki, QHT-lərin qeydiyyat məsələsi, qeydiyyatında olan problemlər aradan qaldırılmalıdır və bu çox sadələşdirilməlidir. Digər məsələ kimi donor və ianələrlə bağlı olan məsələdir, qeyri-hökumət təşkilatlarının maliyyələşməsi məsələsidir. Burada da ciddi problemlər var, sadaladığımız kimi və bu problemlər aradan qaldırmalıdır. Bu donor sulhuna bağlı qanunvericilik yenidən işlənməlidir. İanələrin verilməsindən bağlı qanunvericilikdə olan məhdudiyyətlər aradan qaldırılmalıdır ki, QHT-lər sadə şəkildə ianələri qəbul edə bilsinlər, o cümlədən donorlarla əməkdaşlığı qura bilsinlər. Paralel olaraq da donorların ölkədə qeydiyyatı ilə bağlı ciddi maneələr var və onlar ölkədə gəlib otura bilsinlər, fəaliyyət göstərə bilsinlər, beynəlxalq təşkilatlar ölkəyə yenidən qayıda bilsin və bu məsələləri tövsiyələrə qoymuşuq. Digər bir məsələ kimi vergi məsələlərini, QHT-lər rəhbərlərinin vergi cərimələrinin üzərindən götürməsini hökumətə tövsiyə edir ki, bu vergi cərimələr əsassız idi, saxtaydı və bunlar vətəndaşların üzərindən götürülməlidir. QHT rəhbərlərinin üzərindən götürməlidir, QHT-lərin özlərinə qoyulmuş vergi cərimələri götürməlidir. Ölkədən çıxışına qadağa qoyulmuş şəxslər, o cümlədən ölkədən çıxarışan sərhəd keçid məntəqələrində əsassız yoxlamalara məruz qalan şəxslərə qarşı münasibət dəyişməlidir və bu aradan qaldırılmalıdır. Və cinayət məsuliyyətinə cəlb olunan əsassız yerə cəlb olunan şəxslər məhkumluğu götürməlidir və bunlara qarşı münasibət dəyişməlidir. Yəni, bu məsələləri biz ümumi olaraq
belə deyək, fundamental məsələləri qoymuşuq ki, hələlik biz bu istiqamətdə, əsas istiqamətlərdə çalışmalarımızı aparmağa istəyirik və əgər doğrudan da hökumət qarşısına məqsəd qoyur ki, mən vətəndaş cəmiyyətinə bağlı ötən illərdə baş verən problemləri həll etməyi artıq məqsəd qoyuram və bu problemləri aradan qaldırıram. Biz də bu problemlərin aradan qaldırılması üçün kömək etmək istəyirik və təkliflər hazırlamışıq ki, əgər problemləri aradan qaldırmaq haqqında düşünürsünüzsə də, problemlərin aradan qaldırmaqın yolları budur. Bu tövsiyələr əsasında, bu tövsiyələrin əsasında bu məsələlər həll olunmalıdır. Həm qanunvericilik dəyişməlidir, həm də siyasi iradə olmalıdır. Edəcəklərmi Bəşir bəy? Çünki bu vaxta qədər dediyiniz kimi QT-lərin problemlərini araşdırıb həll etməyə çalışırıq deyən hökumətin bəzən ekspertlər deyirlər ki, bunların hamısı bir yumşalma siyasəti gedir QT-lərlə bağlı, ümumiyyətlə vətəndaş cəmiyyəti ilə bağlı belə fikirlər var, amma bir çoxları deyirlər ki, bunlar hamısı imitasiyadır və reallıqda heç bir nəticə yoxdur. Sizcə bu tövsiyələr necə? Yəni ciddi bir baxacaqlar yoxsa etmək məcburiyyətindədirlər, yoxsa üçüncü variant? Əslində mən o ekspertlərin... Üçüncü variant silib kənara atmaq demək. Ekspertlərin fikirlərindən razıyam. Amma bizim başqa yolumuz da yoxdur. Vətəndaş cəmiyyətinin, QHT-lərin işi, tövsiyələr, təkliflər hazırlayıb hakimiyyətdə təqdim etməkdir. Biz bu yolu görürük və əgər hökumət açıqlamalar verirlər, hökumətin vəzifəli şəxsləri, məmurlar açıqlamalar verirlər ki, biz problemləri həll etmək yoluna çıxmışıq. Artıq problemlər həll olunmaq mərhələsindədir. Və biz də təkliflərimizi, həm problemləri göstəririk, həm də problemlərin aradan qaldırılması üçün yolları göstəririk, tövsiyələrimizi veririk ki, bu problemlər belə həll oluna bilər. Gəldik sizin digər məsələsinə ki, bunu həll eləyəcək, eləməyəcək məsələsinə, bu problemlər həll olunmalıdır. Gec və ya tez. Çünki Azərbaycan, əgər Avro-Atlantik məkanı inteqrasiyanı yolu seçibsə də, Avropa Şurasının üzvüdür, Avropa Birliyi ilə əməkdaşlıq yolu tutursa da, bu problemlər həll olunmadan bu mərhələni keçmək olmaz. Yəni, bu problemlər həll olunmasa, bu məsələlər öz aradan qaldırmasa məhdudiyyətlər, vətəndaş cəmiyyəti, güclü vətəndaş cəmiyyəti olmasa ölkədə, biz nə güclü dövlətdən danışa bilərik, nə güclü iqtisadiyyatdan danışa bilərik, nə güclü hakimiyyətdən danışa bilərik. Vətəndaş cəmiyyəti zəif olan hakimiyyətlər heç vaxt güclü ola bilməzlər. Bu, belə deyək də, mənim özümün qondarma fikrim deyil. Baxsınlar inkişaf eləmiş dövlətlərə. O dövlətlər güclüdür ki, o dövlətlər böyük iqtisadiyyata malikdir ki, o dövlətlərdə vətəndaş cəmiyyəti güclüdür və vətəndaşların dövlət qurumları üzərində ictimai nəzarəti var. Bəşir bəy, tədbirdə eyni zamanda hökumətlə yanaşı beynəlxalq təşkilatlar da bir qədər tənqid atəşinə tutuldu. Bunun səbəblərini sizdən eşitmək maraqlı olardı. Buyurun. Beynəlxalq təşkilatlarla bağlı zaman-zaman tənqidi fikirlər səslənibdir və belə deyək, çox zamanda bu tənqidlər haqlı tənqidlərdir. Çünki vətəndaş cəmiyyəti sektoru ölkədə demokratikləşməni gətirən, bu sahədə islahatların aparılmasına töhfə verən bir institutdur və bunlar da daha çox dəstək gördükləri beynəlxalq təşkilatlar olmalıdır ki, çünki Azərbaycanın götürdüyü öhdəliklər, Azərbaycanın əməkdaşlığı etdiyi beynəlxalq təşkilatlar var ki, o cümlədən bu sahədə qeyri-hökumət təşkilatlarından birgə çalışmalar, işlər ortaya qoyurlar və belə də olmalıdır. Ancaq bəzən gördükdə ki, bu islahatların aparılması, demokratikləşmə prosesinin aparılmasında QHT-lərlə, müstəqil QHT-lərlə yox, hökumətin nəzarətində olan qonqolarla bu fəaliyyət, bu proqramlar işlənilir. O zaman haqlı suallar ortaya çıxır, haqlı narazılıqlar yaradılır ki, belə çıxır ki, siz də bu imitasiya prosesində iştirak edirsiniz və imitasiya prosesinə dırnaqarası töhfə verirsiniz. Və biz burada müstəqil QHT-lər bu sahədə həbslərə məruz qalaraq, cərimələr üzərimizdə olaraq, baskılara məruz qalaraq, ölkədən çıxış girişimizə məhdudiyyətlər ola-ola biz yenə də müstəqil fəaliyyətimizi, bu sahədə təkliflərimizi, tövsiyələrimizi hazırlayıb hökumətə verdiyimiz halda və bunu problemləri aradan qaldırmamızı istədiyimiz halda siz digər bir sahə, digər bir yol götürürsünüz. Bu yolda yalnız imitasiya yolu ola bilər və gedirsiniz o imitasiya yolunda qoşulursunuz, o prosesi uzadırsınız.
Daha çox olar ki, biz birgə bu prosesin aradan qaldırılması istiqamətində çalışmalar ortaya qoyaq. Müstəqil QHT-lər, sivil toplum platformasında xeyli sayda ölkəni tanımış QHT nümayəndələri, ekspertlər, müstəqil jurnalistlər toplaşıbdır və bunlar uzun illərdir bu sahədə çalışırlar və kifayət qədər əməkləri var ortada. Bu, əgər doğrudan da siz gerçək bir iş ortaya qoymaq istəyirsinizsə, orada və oradan da kənarda müstəqil ekspertlər və QHT nümayəndələri var ki, bunların cəlb olunması yolu ilə bu məsələlər, problemlər aradan qaldırmalıdır. İndi səsləndi ki, diyaloq məsələsi, Avropa İttifaqı proqram başlayır diyaloq məsələsindən. Mən bildiyim qədər Avropa Şurasında hər hansı bir proqramları olmalıdır belə bir şey. Siz bu diyaloq kimindən kimin arasında keçiləcək, onlar bizim üçün qaranlıqdır və bu, bizim həmkarlar, dostlar da bunu daha çox tənqid edirlər ki, müstəqil QHT-lər, müstəqil belə deyək də, fəaliyyət göstərənlər, fəaliyyətləri kifayət qədər ictimaiyyətə açıq, şəffaf olan insanlar heç biri o prosesdə belə deyək, təmsil olunmur və biz bilmirik o diyaloq iştirakçıları, tərəflər kimlərlə kimin arasında keçiləcəkdir. Və bu məsələlər haqlı olaraq həm bizi, həm digər bizim həmkarlarımızı narahat edir və biz istəmirik ki, bu proses yenidən başqa yöntəmə getsin və bu problem daha da rəng alıb başqa istiqamətdə məhdudlaşdırıcı bir fəaliyyətdə davam etsin. Yəni, bu problem ya həll olunmalıdır, ya da bu məsələ bir dəfəlik sıradan çıxmalıdır. Bu imitasiya xarakterli hərəkətlər bizi narazılıq yaradır. Bu fikirlər səsləndirildi tədbirdə və tədbirdə də yəqin ki, qalmayacaq. Yəqin ki, sivil toplum platforması olaraq bu təkliflə bağlı və digər təkliflərlə bağlı nələrsə düşünüləcək? Təbii ki, biz tədbirlər və sənədlər hazırlayarkən onu davamlı olaraq çalışırıq ki, vəkilliyindən məşğul olaq. Həm tövsiyələr hissəsindən bağlı, həm hazırlanmış hesabatı yerli və beynəlxalq təşkilatlara göndərəcək, Azərbaycan hakimiyyətinə göndəriləcək və bu müzakirələr davamlı olaraq aparılacaq və beynəlxalq təşkilatlarla da biz, yəqin ki, bizim həmkarlar görüşlər keçirib bu məsələni onlarla birgə müzakirəyə çıxarılacaq ki, bu QHT-lərin problemlərin həlli yolları, fundamental həlli yolları buradan keçir, yəni bu yoldan keçir. Bunun başqa cür həlli yolu yoxdur. Əgər doğrudan da bu istiqamətdə nələrsə etmək istəyirsinizsə, bu tövsiyələrin əsasında, bu tövsiyələrin ətrafında müzakirələr olan bilər. Yəni, o tövsiyələr də kifayət qədər QHT-lərin problemlərini, fundamental problemlərini həll edə bilən tövsiyələrdir. Təşəkkür bildirəm, Bəşir bəy. Gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün. Qonağımız Sivil Toplum Platformasının üzvü hüquq müdafiəçisi Bəşir Süleymanlı idi. Biz Sivil Toplum Platformasının hazırladığı QHT-lər, onların durumu, problemləri və çıxış yolları adlı tədbir və eyni zamanda sənəd haqqında və sənədin xüsusən də tövsiyələr hissəsi haqqında danışırdıq. Ümid edirik ki, nəzərə alacaqlar, eşidəcəklər və QHT-lərin problemləri də bir balaca öz həllini tapmış olacaq. Aktual veriş burada işini yekunlaşdırır. Növbəti görüşlərə dək salamat qalın.